Pandemiya prosesi ən çox turizm sektoruna zərər verdi və bundan da ən çox əziyyət çəkən məhz Bakı oldu. Çünki Bakı birbaşa olaraq turistlərə xidmət göstərirdi. Amma iş elə yerə gəldi çıxdı ki, Bakı sadəcə turistlərə xidmət edərkən həm də artıq başladı saatlıq xidmət göstərməyə başlayan otellər yaranmağa, otellər peyda olunmağa və bu nəyə gətirib çıxaracaq? Bu barədə mənə də, sizə də qonağım Rizvan Baxışlı danışacaq. Xoş gəlmisən Rizvan. Çox sağ ol Hava, xoş günün olsun. Çox gözəl bir mövzudur və mənim çoxdan açmağa istədiyim bir mövzudur. Yəni mən bu mövzuya bir növ kritika ilə yanaşacağam. Çünki yəni burada 1-2 plus görürəmsə, ən çox minus görürəm bu mövzuda. İlk öncə mən başlamaq istəyərdim ki, bu saatlıq bölgün hardan başladı? Mənə o maraqlı olacaq ki, düşünürəm ki, elə izləyicilər də ki, bu proses, yəni ümumiyyətlə bu konsept deməyə belə utanıram mən. Bu konsept hardan yarandı, necə yarandı bu konsept ümumiyyətlə? Gəl qayıdaq post-pandemiyaya da bölək, yəni post-pandemiyanı və pandemiyanı və pandemiyadan sonra olan dövrü. Post-pandemiyadan qabaq, yəni biz ümumiyyətlə otellər necə işləyirdik? Biz işləyirdik sırf nikah kağızı söhbəti ilə və sırf xarici qonaqları qəbul edirdik. Söhbət əgər gedirsə, yəni bir rayondan, hansında ki biz işləyirik, yəni orada ən çox otellər, yəni sırf qonaqlarla işləyirdi. Qonaq o qədər kifayət edirdi ki, ehtiyac yox idi, yəni başqa kənar konseptləri cəlb eləmək. O cəhətdən də biz məsələn 1-2 otel var idi ki, hardakı yerli vətəndaş gələndə biz o otellərə göndərirdik və belə də çox gözəl işləyirdi. Heç bir problem yox idi. Hər şey çox gözəl, qonaqlar razı. Otel sırf o otel mədəniyyətini biz göstərirdik qonaqlarımıza. Sadəcə pandemiya vaxtı nə oldu? Pandemiya vaxtında ki başlandı bağlanma restoranlar, başlandı bağlanma sinemalar, yəni fitnesslər falan, bəli. O səbəbdən də bu tipli otellər başlandı yaranmağa. Söhbət necə başlandı yaranmağa? Bir növ insanlar kiraya başladı bu otelləri götürməyə və fikirləşdi ki, yəni kirayəni mən çıxartmaq üçün gərək otelin bölgünü bir gün hesab elə, əgər 75 manat, 100 manat bu insan qazanmaq istəyir. Başlayır onu saatlıq bölməyə, bir otağı 4 dəfə satmaqla bu öz bir növ kirayəsini, bir növ xərclərini, bir növ öz qonağını belə özünə cəlb eləmək istəyir. Amma bu səhv yanaşmadır. Yəni bu nəyə gətirib çıxardır? Otellərin səviyyəsini aşağı salmağa. Otellərin adlarını saatlıq bölməyə. Ən çox da yerli insanlar bu sözü mənə deyəndə, yəni adamda qıcıq yaranır. Yəni çünki 4 il oxu, bu qədər işdə və sənə bir insan gəlsin, desin ki, a qardaş, bəs 6 saatlıq nə qədərdir? Gəl onda belə deyək də Rizvan, deməli konseptual olaraq oxşar xidmətləri pandemiya dövründə daha səviyyəli formada 5 ulduz otellərdə verdi. Və belə olanda belə bir sual ortaya çıxır ki, bunu 5 ulduz otel eləyəndə olar, ulduzsuz otel və yaxud da ki, aşağı konsept otel eləyəndə olmaz? Yox, söhbət mənə görə bəlkə biraz acı çıxar, biraz mənim ifadəmdə ağır çıxar, yəni əxlaqdan söhbət gedir. Söhbət gedir ki, məsələn, sən dediyin otellər, bəli, onlar gördülər ki, məsələn, fitnessdir, zallardır, bağlıdır. Təklif edədilər ki, okey, yəni insanlar gəlsin məndən otaq alsın və mənim digər xidmətlərinə istifadə eləsin. Bu arada mən haşiyə çıxacağam bilməyənlər üçün ki, pandemiya zamanı otellər üçün belə qaydalar çıxmışdı ki, sizin fitness və digər xidmətlərdən yalnız daxili qonaqlarınız, yəni oteldə qalan qonaqlar istifadə edə bilər. Məhz həmin paketdən hal-hazırda söhbət gedir. Amma mən dediyim o saatlıq bölgü, o tamam başqa bir bölgüdür. Bəs statistika nə deyir bu istiqamətdə? Yəni bugün Rizvan Əhməd Rəcəbidə yerləşən otellərdən birinin GM-idir. Bəli. Rizvan GM olaraq bu istiqamətdən əziyyət çəkirmi? Bu prosesdə də mi demping var? Əziyyət çəkmək bir növ deməzdim. Yəni mən necə işləyiriksə, elə xarici qonaqlarla işləyirik. Söhbət mənim əziyyət çəkməyimlə getmir. Sadəcə mənim yandırdığım
yəni bir turizmçi olaraq bu yeni bir bölmə çıxması, bu insanların otelə qarşı belə, yəni ucuzlu davranışı, bu insanların otelə qarşı fikirləşməyi ki, ora məhz əxlaqsızlıqdır. Halbuki insan var ki, rayondan gəlir, bu bir yerdə qalmalıdır. Bu otel öz qapısını onun üçün açmalıdır ki, bu insan gəlsin qonaqpərvərliyi görsün, gəlsin görsün xidməti falan. Yəni otel o demək deyil ki, yəni insanlar sırf nəyəsə görə təbii ehtiyatlarını ödəmək üçün otelə getməlidir. Yox, otel bir mədəniyyətdir, otel qonaqpərvərliyidir, otel servisdir. Otel rəqabətdir, yenilikdir. Çox doğru bir nüansa toxundun ki, məhz əxlaqi dəyərlər baxımından ki, biz zaten ölkə olaraq məhz turizm sektorunda çox əziyyət çəkirik. Yəni bu sahədə turizmçi bir qadın olaraq ən azından bunu səsləndirirəm ki, dəfələrlə olub ki, məsəl üçün sən otelçisən və sənə əlavə tamam dəxlisiz suallar gəlir və yaxud da sən taksi sifariş eləyirsən, sən oteldə işləyirsən və taksi sifariş edirsən, elə bu söhbət 5 ulduz lüks otellərdən gedir. Bunlara reaksiyalar belədirsə, gör 3 ulduz brend olmayan otellərdə reaksiyalar necədir və bunu cəmiyyət edir. Yəni bu belə deyim də, məsəl üçün Rizvanın dostunun mövqeyi deyil. Bu X bir insanın oteldən çıxan bir qadına olan reaksiyasıdır ki, bu saatlıq konseptlər deyəcəm mən buna. Bu saatlıq konseptlər yaranaraq avtomatik olaraq nə olur? Bu sektorda inkişaf etmək istəyən və bu sektora gəlmək istəyən insanların valideynlərinə, çünki söhbət əgər tələbələrdən gedirsə, valideynlər qoymur artıq. Belə də olanda nə olur? Turizm sektorunun kadr ehtiyatı azalır. Yəni sən də otelçisən, çox gözəl birsən ki, biz hal-hazırda necə əziyyət çəkirik kadr çatışmazlığından. Hər gün bir otel elan edilir və mən hətta 5 ulduz otellərin belə işçi tapa bilmədiyini görəndə başa düşürsən ki, turizm sektorunda necə ciddi boşluqlar var və bu boşluqlar birbaşa olaraq cəmiyyətin stereotipindən yaranır. Ən bəsiti belə deyək də, bu konseptual otellər ümumiyyətlə necə düşünürsən? Bizim turizmə marağı olan belə deyək də gənclərin nə kimi geri dönüşünə səbəb olacaq. Çünki mənim təxəyyülümdə belə yaranır ki, o zaman bu tərz otellərdə ya çalışmalıdır oğlanlar, ya da çalışmalıdır əxlaqsız qadınlar ki, normal qadın, normal insan gedib orada işləməyə başlayanda o hər zaman sözlü tacizə məruz qalacaq. Qeydiyyatında gəlib qeydiyyatına əgər oğlan gəlirsə, onu taciz edəcək sözlü olaraq, taksiyə minib getməsinə taciz olunacaq, o oteldən işçi kimi çıxır, amma heç kim ona işçi kimi yanaşmayacaq və s. Yəni sanki bu konsept yaranandan sonra 20 il əvvəlki o otelçiliyə baxış yenidən qayıdıb. Yəni belə bir şey var və bu barədə sənin düşüncələrini də bilmək istəyirəm. Çox gözəl bir sualdır və mövzudur. Biz gəlirdik, yəni pandemiyadan qədər mən fikir verdim ki, turizm normal inkişaf edirdi. Məsələn, turizmlə buraxılışlar var idi falan. Hansı ki, gedirdi otellərə, normal o vaxtda otellər yenə də deyir, qayıdıram ki, normal işləyirdi. Biz tələbə olaraq, məsələn, mən tələbə olaraq gecə də işləyirdim, günorta səhərlər və yaxud günortalar dərsə gedirdim. Mən institutda öyrəndiyimi gedirdim, işdə təkmilləşdirirdim. İndiki yazıq, bir növ doğrudan da yəni yazıq bu tələbələr bu tipli otellərdə nə öyrənəcəklər və ən çox da bu qızlar, yəni bu hansı ki doğrudan da otelçilik çox gözəl bir peşədir. Mən bundan çox fəxr duyuram ki, mən sırf otelçiyəm. Bir otelçi olaraq mən də bunu çox sevirəm, amma yəni bir növ belə bir nüans yaranır ki, biz gənc kadrları təşviq edirik ki, işləyəcəksinizsə də 5 ulduz oteldə işləyin və mütləq ki, brend oteldə işləyin ki, sizin səviyyəniz olsun və bu da avtomatik olaraq kadr potensialını çox minimuma endirir. Yəni, okey, hər kəsin kapasitesi 5 ulduz otelə uyğun olmaya bilər. Hər kəsin dünya görüşü 5 ulduz otelə uyğun olmaya bilər. Dil bacarıqları 5 ulduz otelə uyğun olmaya bilər. Hər şey o tərəfə, yəni hər kəs 5 ulduz oteldə işləməlidir deyə bir qayda yoxdur. Amma belə olanda da bu konseptlə biz otelçilik sektorunu batırmış oluruq. Amma burada başqa bir nüans var. Buna niyə heç kim müdaxilə eləmir? Bax, ən məni belə deyək, qorxudan, belə deyək, pis edən ki, heç kəs müdaxilə eləmir. Bəli, bunun üçün tədbirlər var. Yəni və müəyyən bir tədbirlər mən təklif eləyə bilərəm. Nə kimi tədbirlərdir? Məsələn, ən iyrənci də odur ki, bu otellərin ulduzları da var. Bax,
Burada belə bir ehtiyatlı nüans var. Bu ulduzları özləri mi özlərinə veribdi, yoxsa bu ulduzlar rəsmi təsdiqlənmiş ulduzlardırmı? Yox, bu ulduzları özlərinə. Və bunu zaten sadə sıravi insan gedib araşdırmır. Sən mən bilirsən ki, ulduzu kim verir, necə verir, hansı şərtlərdə. Və bir növ mən qayıdım yenə pandemiya vaxtına. Yəni dövlətdə bir qanun çıxmışdı ki, hamı maska taxılmalıdır falan, o heç və başlandı yoxlamalar. Yoxlamalardan öncə otelləri başladılar bu pandemiya dövrünə hazırlaşdırmağa. List göndərdilər, hardakı cədvəl var idi, nə olmalıdır, nə olmalı deyil. Sahman sertifikatı və sair detallar var idi. Sonra volontyor göndərdilər. Oradan da yəni açığı çox gözəl. Bəli, yəni yoxlamalar bir növ olaraq adamı çətinləşdirirdi. Həftədə 3 dəfə gəlirdilər, yoxlayırdılar, yola salınırdı. Sadəcə yəni rahat deyil idi də, düzdür. Yəni o əlbəttə ki, yəni heç kəsə sıx vəziyyətdə işləmək rahat olmayacaq. Gərgin iş qrafiki sayılır. Sadəcə bunu bacardılar. Yəni mən buna deyirəm ki, bəli, halaldır. Bəs bununla niyə bacarmırsınız? Buna niyə prosedur qurmursunuz? Buna niyə volontyorları qatmırsınız? Ola bilərmi ki, hal-hazırda dövlət ona belə deyək də, daha dəqiq desək, Dövlət Turizm Agentliyi və yaxud da ki, AHA, Azərbaycan Otellər Assosiasiyası buna birbaşa olaraq individual, bu bilsən necə bir yerdə biznesdir də. Yəni və belə bir nüans var ki, təəssüflər olsun ki, mən bunu bu yaxınlarda bilmişdim. Təəssüflər olsun ki, qanunvericiliklə AHA-nın kimsə məcbur etmə səlahiyyəti yoxdur. Bəli. Yəni belə də olanda, o zaman burada belə bir nüans yaranır ki, individual təşəbbüslər sayəsində insanları maarifləndirmək lazımdır ki, bəs ay qardaş, hər kəs özünə ulduz verirsə, bu ulduz keçərli deyil. Hansı şərtdə ulduz sayılır? Tamam, bir növ indi qaydaq, sən dedin söhbəti Türkiyəyə. Türkiyədə də TÜRSAB var, bildiyin kimi. Bəs yaxşı, onlar niyə kimisə məcbur eləyə bilir? Yəni onlar niyə lisenziyanı tələb edirlər? Yəni tamam, qanun yoxdursa qanun eləsinlər. Qanunu yaratmaq lazımdır. Eynən. Ki otellər ulduzlara bölünsün. Hamı yəni hamının özünə görə uyğun olaraq ulduz olsun. Yalandan yox. Hə, məndə baseyn var, balaca da olsa mən 5 ulduzam, amma servisin pis olsa da okey, yenə də 5 ulduzam. Bu düzgün deyil. Sadəcə yəni hər şeyi qanunlaşdırsınlar. Bir dəfə hətta mən sənə deyim, bir qonaq gəldi, mənə sual verəndə ki, yenə də o sualı verəndə ki, bəs saatlıq neçədir? Qonağı düzdür, yəni hirsimi içimdə soyaraq dedim ki, məni bir saatlıq işləmirik söhbəti ilə göndərdim. Ondan sonra zəng vurdum və Dövlət Turizm Agentliyinə dedim ki, bu biabırçılığı artıq yığışdırın. Yəni olmaz, yəni bu saatlıq bölgü nədir? Bu insanlarda onlar atdı məsələn AXA-nın üstünə, AXA atdı belə və ortada bir məsələ həll olunmadı. Düşünürəm orada atmaqlı bir detal yoxdur. Bax, mən hər zaman proseslərə necə yanaşıram? Bir sistematik olmalı. Yəni bugün əgər belə deyək də, sektorda çox ciddi boşluqlar var və çox ciddi problemlər var. Bunların ən başında gələn şey məhz otelçilikdir. Amma başqa bir şey var. Bugün otelçilikdə səni əmin edirəm ki, hamı şikayətçidir. Amma heç kim rəsmi şikayətçi deyil. Bax, bugün hamı şikayət edir, düzdür? Hamı narazıdır, gileylənir ki, filan otellər belə işləyir. Okey, rəsmi sorğulara baxsaq, neçə nəfər bundan rəsmi olaraq şikayətçidir? Bax, budur detal. Razı, mən də razı. Biz bir növ sevirik ki, bizim nəysə elə hansı, bəli. Yəni, bax, aha gəlsin ki, ay qardaş, bax, məcburdur. Bəli. Bəli. Amma başqa bir detal var, yəni, misal üçün, qanunun necə qüvvəyə minməsi detalları və sair nüanslarına baxanda, yəni ən bəsiti də ulduzlamanın belə necə çətin keçdiyini gördükdə, yəni düşünürəm ki, bəlkə də zamanla artıq ulduzlama yenə məcburi etapa minəcək. Amma başqa bir nüans var. Yəni bugün ulduzlama qanunən uzun çəkirsə, misal üçün, bugün otelçilər grev eləyə bilər. Yəni, türkçədən götürsək, tətil elan eləyər. Və deyər ki, yox, mən bu konseptdə olan digər otellərlə olmaq istəmirəm. Burada artıq dövlətin səlahiyyətli üzvləri deyər ki, işləmir, sektor batır. Burada artıq qanun, belə deyək də, qüvvəyə minməsi sanki daha da tezləşər kimi gəlir mənə. Düzdür, burada iki başlı nüansdır yenə də ki, niyə bunu mən eləməliyəm individual olaraq, ya da ki, digər nüans, niyə bunu eləmirlər? Belə bir detallar da var, amma bilmirəm, misal üçün, bugün
biz marketoloqlar olaraq tutaq ki, nədənsə narazıyıqsa, dərhal bunu inqilabi eləyə bilərik də. Yəni dərhal hamımız yığışacağıq, forumunu eləyəcəyik və sair və laxır və bunun necəsə həll yolunu tapacağıq. Amma məsəl üçün atelçi olaraq tutaq ki, sən baş menecersən və neçə bu formada baş menecerlər var ki, hansı ki bundan narazıdır, gileylənir. Yəni məsəl üçün rəsmi müraciət etmisinizmi? Bu nüanslar da var. Rəsmi müraciət, məsələn mən AHA-ya deyəndə onlar dedilər rəsmi müraciət eləyin. Sadəcə bir şey də var ki, mən də onu düşünürəm ki, səhvdir. Məsələn, Bakı dünənləri biz bir atelyenin sahibi ilə danışmışdıq. AHA Ulduz hal-hazırda Ulduz söhbətini pulla edir və yaxud yəni siz ödəniş edin, biz gərək sizin klassifikasiyanı verək, sertifikat verək. Və bu məsələn verdi pulu və deyir ki, mən pulu verdim. Bir növ özünü şey kimi sayır ki, hə verdim, batdı da pulum, mənasız bir sertifikat aldım. Amma bəlkə fikirləşirəm, bunu hamıya pulsuz eləsələr və bu iş prinsipi başlansa və atellər görəcək ki, bəli, mənim məsələn artıq AHA məndə sertifikatı var falan, o yan bu yana və ondan sonra artıq biz hazır olacağıq buna, bunu məcbur eləsinlər. Yəni artıq biz hazırıq, yəni buna ki, hə, yəni biz volontyorlarla iş gördük, yəni 4 ulduzuqsa 4 ulduzlu servisimiz də var, gəlsinlər. Bir o servisin olmamağı da, yəni məsələn 5 ulduzlu atellər mən tanıyıram. Söhbət lokal oteldən yenə də gedir. Yapışdırıb 5 ulduz. Baseyni, yəni hər şey var, yəni xidmətinə görə, hə, tamam, xidmətinə görə yox, verilən təkliflərə görə 5 ulduzdur. Yəni xidmət təklifləri. Məsələn, fitnessi var. Xüsusi qaydalar var, o qaydalara əsasən. Halbuki xidmət sıfırdır. İnsan kirayə götürüb oteli və qoyub ucuz qiymətə, o səbəbdən xarici gəlir, girir o otelə, ikinci gün çıxır və o xarici artıq Azərbaycana ikinci dəfə gəlmir və artıq demir ki, bu əslində dövlətin qoyduğu ulduz deyil. Bunu özü yapışdırıb. Bəli. O zaman burada belə bir nüans yaranır ki, belə deyim də, burada artıq sadəcə individual təşəbbüsdən söhbət getmir. Yəni daha doğrusu sadəcə AHA-nın çağırışından söhbət getmir də, gəlin ulduz məcburi olsun və ya da ki sizin üçün yaxşıdır. Burada həm də AHA-nın bunu necə təbliğ etməsindən gedir ki, misal üçün xaricdən gələn turist belə, misal üçün mən necə Tursabın saytına girib baxıram ki və bilirəm ki, Tursabın təsdiqləndiyi otellərdə qalmaq istəyirəm. Məsəl üçün ən bəsiti tutaq ki, Türkiyədə İstanbulu götürsək əgər, bu gün İstanbul eskort turizminə dönüşən bir şəhərlərdən biridir və mən getməmişdən öncə bunu necə ediblər bilmirəm, çünki bu məndə kör-körənə baş verir. Tursabın saytına girib yoxlayıram ki, bu sayt rəsmi olaraq qeydiyyatda neçə ulduzdur. Yəni nümunə olaraq dedim də. Və bu gün o təbliğat elə aparıla bilər ki, xaricdən gələn turist real olaraq girib baxsın. Çünki Booking.com üzərindən bu tip otellər adətən təbliğ olunmur zaten. Booking.com üzərindən satışını getmir. Orada da başqa-başqa nüanslar və s. var. O zaman belə çıxır ki, yeganə nüans kommunikasiyada. Xarici turistlə və yaxud yerli turistlə olan kommunikasiyada qalır. Bəs bir otelçi olaraq, bir baş menecer olaraq, yəni belə deyim də, digər işçilərdən, digər əməkdaşlardan və digər turizmçilərdən bir tık daha məncə söz hüququna sahibdir də baş menecerlər turizm sektorunda, özəlliklə otelçilikdə. Bununla mübarizə yollarını nədə görürsən ki, yeni yetişən gənclik belə deyim də, ancaq qaçmasın 5 ulduz oteli. Bu həqiqətən çünki çox ciddi kadr əksikliyinə də gətirib çıxaracaq ki, məsəl üçün mənim ambisiyam var, ya burada 5 ulduzda işləyəcəm, ya da köçüb gedəcəm, ya da ki, tutaq ki, sektorumu dəyişəcəm. Sektor dəyişikliyi bugün turizm sektorunun ən problematik nüansıdır mənə görə hətta. Ümumiyyətlə, mənim ən belə deyək, saxlayan 5 ulduzlu brend otellərdən söhbət gedirsə standartlardır. Yəni, mən standartları sevməyən insanım. Mən sevirəm ki, mənim qonağım və mənim işçim, mənim qonağım o qədər kontaktda olsun ki, yaxın olsun. Qonaq özünü evindəki kimi hiss eləsin, standartsız falan, çox rahat. Yəni, onun səbəbi, ona gətirərək mən fikirləşirəm, əgər insan yəni müəyyən çərçivənin içində işləmək istəmirsə, özünü yönləndirsin biz lokal otellərdə harda müəyyən, yəni belə bir növ azadlıq var. Yəni orada standarta ehtiyac yoxdur. Yenə də tək ki qonağa gözəl xidmət olunsun və qonaq tam razı qalsın xidmətdən. Yeni məncə məktəblər açılmalıdır. Bu bilmirəm. Bir növ indi keçək bu indiki məşğulluq agentliyi var.
Məncə onlar məsələn otelçilik, ofisantlıq, müəyyən belə deyək, bizə aid olan xidmət sektorunda kurslar açılmalıdır pulsuz. Harda ki uşaqlar ora getməlidir və məşğulluq bizlə birbaşa işləməlidir ki, sizdə məsələn boş vakansiya varsa biz göndərək. Yəni bu kimi tədbirlər görülməlidir ki, bu sektorda problem yaşanmasın. Məsələn, bizə indi yeni kadrlar gəlir. Çox bir qaydım ki, yəni pandemiyada biz çox yaxşı kadrları itirdik. Məsələn, mənim belə 2-3 dənə işçim var idi ki, çox güclü işçim idi. Yəni bunlar keçdilər bank sektoruna. Artıq bu itkidir. Yəni bir kadrı da yetişdirmək üçün ən minimum 3 ay, ən maksimumda illərlə mən indi belə başa düşürəm ki, mən çox şey bilmirəm, yeni şeylər öyrənirəm və ona 5 illik məsələn kadrı keçir bank sektorunun, bu artıq heç bir ciddi boşluqdur. Bəli. Çox doğru. O səbəbdən məşğulluq məncə birbaşa bizim tipli otellərlə işləməlidir, sıx əməkdaşlıqda ki, sizdə boş vakansiya varsa bizə məsələn biz adam göndərək. Bəli, onda nəsə bir məktəblər, məsələn, bilmirəm indi pullu akademiyalar, pulsuz akademiyalar belə kimi tək turizm institutun və məsələn Bakı Dövlətdə turizm fakültəsinin üstünə atmaq da düzgün gəlmir. Çünki oradan belə çıxan tələbələr biri məsələn ticarətə gedir. Artıq o 30 buraxılmış bir fakültədən tələbə o hamısı turizmçi demək deyil. Eynən. Onun bir onu otelçi və yaxud turagent olacaqsa ya yox, qalanı öz həyatlarını qurur. Ona görə bir neçə mexanizmlə, yəni bizə dəstək olsa, onda bəlkə nəsə bir plus olar. Bir də Rizvan, araşdırma zamanı çox maraqlı bir detal çıxdı ki, məhz həmin bu hazırki şikayətçi olduğumuz otellərin çox ciddi əksəriyyəti zaten icarə otelləridir. Yəni bu o deməkdir ki, bugün mən icarədar olaraq bu oteli götürmüşəm. Mən ulduzumu almışam, rəsmi olaraq tutaq ki, lap rəsmisini də almışıq. 3 ulduz ya da 4 ulduz konseptdə almışam və mən bugün çıxıram, yəni sahibkarla anlaşa bilmədik, yola gələ bilmədik və s. və mən tərk edirəm oteli və növbəti gələn adam açır bazar. Eləyir açıq bazar. Və belə olanda da, belə deyim də, quality control və s. olur, keyfiyyətə nəzarət və s. olur, səhv eləmirəmsə, ulduzlamada da ildə bir dəfə. Amma o ildə bir dəfəyə qədər bu icarədar zaten bütün işini görmüş olur və bütün sektorun adını da batırmış olur. Yəni bu istiqamətdə məsəl üçün belə deyim də, otelçilər olaraq nələr edilə bilər? Yəni məsəl üçün sən o zonadan tutaq ki, o istiqamətdə sadəcə Əhməd Rəcəblidə məsəl üçün 30-a yaxın otel var. Bu çox ciddi rəqəmdir. Yəni Bakının totalında belə deyək də, o tərəfdən bu tərəfdən toplasaq o qədər otel eləmir. Yəni 30-a yaxın otel sadəcə Əhməd Rəcəblidə var və sən oradakı bir otelin nümayəndəsisən dolayısıyla və məsəl üçün atıram, tutaq ki, 20 yanvardakı bir otelin bu vecinə deyil. Amma sənin bu vecivədir və sən bu istiqamətdə nə kimi davam etməyi və yaxud da ki, digər kolleqalarına, hansı ki, o zonada olan bir otellərdə işləyir və onlar da bu durumdan narazıdır. Necə düşünürsən? Bunun belə deyək də, kiçik mühitdə, kiçik miqyasda həllini necə görürsən? Dediyim kimi, dünən elə danışmışdıq bir otelin sahibi ilə, bir neçə otelin sahibləri ilə biz bu haqda danışırıq, söhbət eləyirik. Yəni, biz artıq bir 5-6, əvvəl biz çox idiqsə, o saatlıq otellər 1-2 dənə, onlar da heç bir saatlıq deyil idi. Onlar normal işləyirdi, sadəcə sırf lokal insanlarla işləyirdi. Yəni, dediyim kimi, biz bir-birimizi başa düşərək, turist gedirdi, harda ki, normal turisti qəbul edirdi otelə, lokal insan gedirdi, yerli vətəndaş gedirdi. X bir otelə. Bəli, X bir otelə, hansı ki, o məqsədə yönlü gedirdi ora. Və bir-birinə mane olmurdu. İndiki halda biz azlıq çəkirik, sırf xarici qonaqlarla işləyən otellər. O səbəbdən biz hərdən yığışırıq, amma açığı hələ də bir şey tapa bilmirik ki, buna qarşı biz nə tədbir görə bilərik. Yenə də söhbət getmir ki, onlar sırf yerli vətəndaşla işləyirlər, işləsinlər. Amma bu turizmi bu vəziyyətə salmasınlar. Eynən, eskort turizmin də bir etik qaydaları var. Yəni saatlıq olmasın, tamam bu qiyməti qaldı. O 75 manata məsələn gəlmir 3 dəfə satmaqla. Elə 60 manat. Amma bu saatlıq sözünü işlətmə, bu
yəni bilirsən hava nəyə gətirib çıxardır? Bax adi primer çəkim sənə. Bizim vaxtımızda, yəni belə tipli otellər var idi. Bunlar ya şəhər qırağında idi, yaxud bir nəsə salon altında işləyirdilər və qiyməti yüksək idi. Yəni bir tələbə olaraq bu tələbə öz təqaüdünü ona xərcləyə bilməzdi. Yəni çünki onlar baha idi və onlar üçün əl çatmaz idi. Hal-hazırda hesab elə tələbə minimum 80 manat bir təqaüd alır. Bu tələbə gedəcək, düz 20 manat verəcək, o xidmətdən istifadə edəcək və bu nəyə gətirib çıxardı? Yenə də gələcək nəsil korlanır. Okay, o zaman belə bir sual verim də sənə bu istiqamətdən. Çünki mən buna bu istiqamətdə, bu mövqedən yanaşmıram. Çünki belə ki, belə deyim də, oteldən istifadə etməyən tələbə evdən istifadə edə bilər. Bu reallıq da var. Amma burada artıq belə bir təzadlı nüanslar olur ki, belə çıxır ki, o zaman təqaüdə baxmayan, papanın, mamanın gül balası və yaxud da ki, belə deyim də, paralelində işləyən, necə ki sən deyirsən, sən işləmirsən. O zaman belə çıxır ki, pulu varsa, bu xidmətdən çox rahatlıqla yararlana bilər. Pulu yoxdursa, bu xidmətdən yararlana bilməz. Yəni bir növ pulsuz korlanır, amma pullu korlanmır. Burada artıq təzadlı fikir yaranmış olur. Mən çoxluqdan danışıram. Yəni bir var ki, əksər məsələn yenə də dediyim kimi qayıdaq bir fakültədə bir 30 nəfər oxuyursa, varlı uşaq orada 1-2 nəfər idi ki, hansı ki, bəli bu bahalı otelə gedərək o xidmətdən istifadə edə bilərdi. Bir də var ki, 30 uşağın 20-si də bunu eləyə bilər. Bu nə deməkdir? Yəni bu artıq o deməkdir ki, çoxluq bunu edə bilər. Yəni mənə görə mən düzdür. Yəni mən bir konservativ insanam və mənim baxışım budur. Deməli söhbət gənc nəsli korlanmağından bir əlavə olaraq otelçiliyin yəni korlanmağı deməkdir. Nəyə görə? Çünki otelçilik indi hal-hazırda çox ucuzlaşıb. Yəni bu ucuzlaşma 25 manatlıqdır, 20 manatlıqdır. Yəni bu qədər olmaz. Artıq bunun zarafat ediləcək dərəcəyə gəlibdir. Və əvvəl insanlar otelə gedəndə, yəni normal insanlar gedirdi, hətta otellərdə menyu belə 3 dəfə baxaydı restoranlardan. Çünki otel idi. Yəni bunu düzdür. Yəni heç kəsin xətrinə dəymir, amma hamı bunu edə bilməzdi. Yəni çünki otel öz səviyyəsini daimi saxlayırdı. İndi hal-hazırda otellərin adı olub bərbad gündə. Yəni otelçilik olub yəni Eynən, mən bu fikirlə o istiqamətdən razıyam ki, məsəl üçün hər kəs gəlib 5 ulduz oteldə qalmalıdır deyə bir nüans yoxdur. Yəni belə çıxır ki, Gəncədən gələn bir insan və yaxud da ki, İsmayıldan Bakıya gələn insan hansı ki işi var burada və oteldə qalmalıdır və bu insan Bakıda heç kim yoxdur. Və çıxır ki, bu insan gəlib 5 ulduz oteldə qalmalıdır ki, onun səviyyəsinə zərər gəlməsin ya da onun adına, ya da ona belə deyək ki, onda belə çıxır ki, həmin insana olan baxışlar, ələt xüsusda bu qadındırsa, bu reallıqla da yanaşsa, gedib ancaq 5 ulduz oteldə qalmalıdır ki, ona pis gözlə heç kim baxmaz. Okey, bəs reallıq, büdcə ona imkan verirmi? İmkan vermir və hər kəsdə 5 ulduz oteldə qalmalıdır deyə bir şey yoxdur. O zaman Bakıya gələn yerli turist harda qalsın? Yəni bu nüansda yaranır. Problem ondadır. Yəni əvvəl 3 ulduzlu otellər var idi, düzdür. Yəni o qiyməti də normal. Hər tipli otellər var idi. İndi əksər otellər belə işləyir. Yəni orada ailə gedə bilməz. Yəni mən şəxsən özüm belə, yəni o otelə getmərəm. Yəni insanlar var gəlir deyir ki, "Al bala, bura niyə belədir?" İndi baxırsan ki, nə deyəsən? Yəni çox budur. Doğru. Razıyam. Razıyam, amma belə deyim də mən hər zaman işin ən pozitiv tərəflərinə köklənən insanam və realistliyi qoruyaraq həm də bir işin inkişaf etməsinə çox inanan biriyəm və ona görə inanıram ki, Danışır Turizm podkastının da əsas istiqamətlərindən biri budur ki, sektorda olan belə deyək də bu kimi mövzuları işıqlandırmaqdır ki, baxın bu var, bu yanlış deyil ya da ki, baxın bu danışılmır deyə o demək deyil ki, yoxdur. Okey, bunları danışaq, bunlar var və bunlara birlikdə nəsə edək. Bayaq da dediyim kimi, yəni mən məsəl üçün hər şeyi dövlətin üstünə atan və yaxud da ki, özü iş görməyib, ancaq kimsə günahlandıran tərəf olmaq heç vaxt sevmirəm. Və ona görə də okey, bu düzələ bilər, tənzimlənə bilər. Bir nümunə var, Türkiyə nümunəsi ən yaxşı halda deyək. Okey, eskort turizmi eləmək istəyirsən, əla super elə, bunun da standartlarına görə elə. Eskort turizmin də bir mədəniyyəti var. Bu mədəniyyətə görə elə, amma
Okey elə. Amma yəni bunun da bir mədəniyyətinə görə elə və otelçiliyin adına zərər gətirmə. Çünki bu bir yerdə həqiqətən çox ciddi kadr əksikliyinə gətirib çıxaracaq. O zaman ümid edirəm ki, Danışıq Turizm podkastı hal-hazırda izləyənlərə də ki, inanıram ki, bizi yetəri qədər otelçilər izləyəcək. Həmin o otelçilərə səslənirəm ki, bu məsələnin həll olunmasında bir ixtisas sahibi olaraq siz də öz köməkliyinizi göstərin və rəy bölməsində bu istiqamətdə nələr ola bilər, nələr edilə bilər, onları yazmanızı istəyəcəm. Çünki düşünürəm ki, tək əldən səs çıxmaz. Bugün biz Rizvanla danışdıq, amma Rizvan təkdir. Amma Rizvan 10, 50, 100 nəfər olarsa, bu məsələ daha tez həll olunacaq və buna çox inanıram. Odur ki, Rizvan, çox təşəkkür edirəm gəldiyin üçün. Çox sağ ol, Həvva, minnətdaram sənə çağırdığın üçün, bu mövzunu açdığın üçün və mənə, bizim kimlərə bir köməklik etdiyin üçün. İnanıram ki, bu sektorda həqiqətən də bu istiqamətdə dəyişikliklər olacaq. Ən azından bu sektorun batmasını istəməyən və bu sektorda özünü görən otelçilər bu istiqamətdə nələrsə edəcəklər. Buna çox inanıram. Bu saata qədər qalıb izlədiyiniz üçün təşəkkür edirəm. Hər hansı bir sualınız varsa və yaxud da növbəti podkastlarda görmək istədiyiniz mövzular varsa, görmək istədiyiniz spikerlər varsa, rəy bölməsində yazmanızı istəyəcəm. Eyni zamanda da kanala abunə olub və bu videonu bəyənib otelçi dostlarınızla və yaxud da otel sektoruna maraq göstərən dostlarınızla paylaşmağı unutmayın. Hələlik növbəti podkastlarda görüşmək üzrə.